Gürcüstan Azərbaycan Ermənistan münaqişəsində tərəf tuta bilməz. Bunu Gürcüstanın baş naziri Irakli Qaribaşvili Paris sülh forumunun paneli müzakirəsində deyib. O, Gürcüstanın hər iki ölkə ilə dostluq əlaqələrinə malik olduğunu, bu səbəbdən 100% neytrallıq nümayiş etdirdiyini vurğulayıb. Gürcüstanın Azərbaycanla strateji tərəfdaşlığı və dostluq əlaqələri var. Eyni zamanda Ermənistanla dostluq əlaqələri də maliçdir. Gürcüstan qərəzli ola bilməz. Biz 100% neytrallıq və bu vəziyyətdə heç bir tərəfi tuta bilmərik. Dostum İlham Əliyev bu mövqeyi yaxşı bilir. Yeni şeir dostum Nikol Paşinyan haqqında da deyə bilərəm deyə Qarabaşlı ilə vurğulayıb. Baş nazir Gürcüstanın tərəfsizliyinin bütün region üçün vacib olduğunu əlavə edib.